إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وأصحابه ومن تبعهم بإحسان إلى يوم الدين أما بعد. Değerli kardeşler, bugünkü mevzumuz İslam'da evlat tərbiyəsi və bunun əhəmiyyəti, yəni Quran və sünnədə buna verilən önəm, dəlillər və s. Uca Allahdan dənəm ki, bizləri işləyib faydalanmadan etsin. Deməli, qardaşlar, mövzu çox əhəmiyyətli mövzudur, önəmli mövzudur. Yəni, Allah olmayanları da nəsib eləsin. Yəni, bir çoxumuzun övlatları var, özümüzün yoxdursa da qohumumuzun, əqrabamızın, bacımızın, qardaşımızın, dostumuzun, tanışımızın övladları var və bunların tərbiyəsi çox mühümdür, qardaşlar. Bunların tərbiyəsi ilə məşğul olmaq, onlara şəri tərbiyəni vermək, Quran və sünnənin işığında çox mühümdür. Və eyni zamanda, qardaşlar, bu çətin işdir. Yəni, vaxt aparan işdir. Yəni, rahat bir iş deyil, yəni. Şəri ədəblərə uyğun övlad tərbiyə eləmək çətin işdir. Amma eyni zamanda nə deyir? Çətin olmağı ilə çox fəzilətli işdir. Çünki sən bir övlad yetişdirirsən və onu əgər sən İslam tərbiyəsinə uyğun, gözəl bir şəkildə yetişdirə bilsən, artıq o sənin bir növ, yəni, belə deyək, qazancındır. Artıq sən onun bəhrəsini daha sonra görürsən. Sən görməsən də digər, yəni, nəsillər görür Allahın izniyle. Ona görə, yəni, çətindir, amma nə deyir? Fəzilətlidir. Önəmlidir. Bu tərbiyəni Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnətinə uyğun bir şəkildə etmək lazımdır. Və həmçinin sahabələrin və onlardan sonra gələn salih sələflərin öz övladlarını və özlərindən sonra gələn necə tərbiyə ediblərsə, həmən o üsulları, qaydaları onlardan öyrənib, o şəkildə tərbiyə etməliyik ki, biz də övladlarımızı hətta o xeyirli nəsillər kimi onlar da gözəl bir şəkildə tərbiyə alsınlar. Yəni, birinci deyək ki, nöqtə nədir? Peyğəmbər sallallahu aleyhi ve səlləmin sünnəsini örnək götürmək. Həmçin ondan sonra sahabələrin, ondan sonra gələn salih sələflərin bu yolda tutduqları yolu biz də tutmalıyıq ki, hətta övlətlərimizin tərbiyəsinin keyfiyyəti yüksək olsun. Quran və sünnəyə uyğun olsun. Və ikinci məsələ odur ki, qardaşlar, hal-hazırki ümmətin halı. Ümmətin hal-hazırki halına biz nəzər yetirdikdə görürük ki, ümmətin gəncləri, ümmətin yəni övladları pis hal üzərədirlər. Çox təəssüflər olsun ki, yəni bir çox səbəblərə görə onlardan inşallah qeyd edəcəyik. Ümmətin, belə deyək ki, gənclərinin tərbiyəsi xoşa gələn halda deyil. Allahın və onun rəsulunun bizə öyrətdiyi şəkildə deyil. Ona görə də bu tərbiyə ilə, övladların tərbiyəsi ilə məşğul olmaq bu tərəfdən də əhəmiyyətlidir. Hal-hazırda ümmətin halı pisdir və bu halı düzəltmək üçün ancaq biz övladlarımızı gözəl bir şəkildə tərbiyə edərək bunu dəyişdirə bilərik. Yəni, bunun müalicəsi ancaq tərbiyədən keçir. Və həmçinin üçüncü olaraq tərbiyə, qardaşlar, həmən o övladlarda, uşaqlarda müəyyən bir belə deyək, bir qala kimi formalaşır və onlarda daha sonra gələcəkdə qarşılarına çıxacaq şəhvətlər və şübhələrlə bağlı belə deyək, vəsvəsələrdə onlara yardımcı olur ki, hətta onlar doğru düzgün bir şəkildə bu şəhvətlərlə, şübhələrlə mübarizə apara bilirlər. Həmən bu tərbiyənin ən əzəmətli nöqtəsi də nədir? Uşaqları Allah təqvası üzrə böyütmək. Sanki onları bu təqvalı halda böyüdərək biz nə edirik? Sanki qorunan bir qalanın içərisinə salmış kimi oluruq. Və belə nəticədə onlar həmən o kənardan gələn mənfi təsirləri, şübhələri, şəhvətləri gözəl bir şəkildə dəf edə bilirlər. Artıq təhlikdə də qalsalar belə, artıq sən onları təqva üzərində, Allah qorxusu üzərində tərbiyələndirəndə onlar Allahın haram buyurduqlarına təhlikdə belə nə edirlər? Yanaşmırlar.
və təsirlənmirlər. Hansı ki, həmən bizim bu əsrimizdə bu cür şəhvətlər və şübhələr gözəlləşdirilib. Bir çox variantlarla, bir çox vasitələrlə müsəlmanlara, müsəlman övladlarına bu çirkin işlər, bu şübhələr, xüsusilə də şəhvətlərlə bağlı olan şübhələr gözəl göstərilir və onlar bu şübhələrin içərisində ağıllarını belə itirirlər. Yəni, sanki ağıllarını itirmiş bir halda heyrət içərisində qalırlar və bunlarla necə mübarizə aparacaqlarını, bununla necə davranacaqlarını bilmirlər və nəticədən illər tələyə düşürlər, aldanırlar. Əgər yenə də biz onları əvvəlcədən gözəl bir şəkildə tərbiyə etsək, bundan da qorunmuş olarlar. Və həmçinin, qardaşlar, doğru bir şəkildə tərbiyə olan uşaqlar, övladlar, gənclik, özlərinə aid olan işləri yerinə yetirəndə buna gözəl bir şəkildə bağlanırlar və həm özlərinə, həm də ətrafdakı, yəni insanlara, ümmətə faydalı olurlar. Bu günümüzdə baxırsan ki, xüsusi kampaniyalar var. Sanki müsəlmanların, İslamın düşmənləri xüsusi bir kampaniyalar hazırlayıblar və müsəlman övladlarını, müsəlman gəncliyini yoldan çıxarıb onları məhv etmək üçün əllərindən gələnləri edirlər. Əllərindən gələn vasitələrlə istifadə edirlər ki, müsəlman toplumunu həlak etsinlər, məhv etsinlər. Bu da yenə də ən birinci hansı qapılardan gəlirlər? Şəhvətlər qapısından və şübhələr qapısından gəlib, yəni müsəlman toplumunu məhv etmək istəyirlər. Yəni sən doğru bir şəkildə, yəni övladları tərbiyə edəndə bu qapıdan da, yəni artıq övladları qorumuş olursan. Və həmçinin doğru bir şəkildə Quran və sünnəyə uyğun bir şəkildə tərbiyə olunmuş övladlar fikri baxımından da, yəni fikirləri baxımından da təmizlənirlər. Nə quluva getmirlər, həddi aşmırlar. Nə də ki, İslama zid fikirlərə düşmürlər. Əxlaqi tənəzzülə uğrayan bu Avropanın və s. Fikirlərinə düşmürlər. Hansı ki, bunun da əsasında dinsizlik gəlir. Ən birinci, Allahı inkar etmək, dinləri inkar etmək və s. Yəni, həmən bu fikirlərdən də qorunmuş olurlar. Uşaqların ailələri tərəfindən aldıqları tərbiyə, doğru düzgün tərbiyə onların, yəni mədrəsələrdə, məktəblərdə, idman zallarında və s. Yəni, gənclərin toplandığı digər yerlərdə aldıqları o digər, belə deyək ki, mənfi təsirləri də aradan qaldırır. Əslində, məsəl üçün, məktəbdir, mədrəsədir, məsciddir və digər bu, yəni, gənclərin getdikləri, uşaqların toplandıqları bu yerlər onların tərbiyəsi üçündür. Yəni, onları doğru düzgün bir şəkildə tərbiyə edib yetişdirmək üçündür. Amma orada olan bəzi baş verən naqislikləri sən evdə uşağı, övladı doğru düzgün bir tərbiyə etməklə neysən? Aradan qaldıra bilərsən. Bunları nəyə görə sadalayırıq? Yəni, şəriətə uyğun, Quran və sünnəyə uyğun uşaqları tərbiyə etməyin mühümlüyünə görə. Nəyə görə tərbiyə mövzusuna danışırıq? Nəyə görə tərbiyə mövzusu önəmlidir? Çünki, bax, bu problemlər var. Bu problemlər olduğuna görə tərbiyə mövzusu çox önəmlidir. Və həmçinin ümmətin arasında tərbiyənin ehmal edildiyindən və yaxud da ki, naqis edildiyindən, hansı bir nöqsanlara yol verildiyindən, yəni tərbiyə məsələsində bir çox xəstəliklər yayılıb. Yəni, şübhələrlə bağlı, fikirlərlə bağlı xəstəliklər yayılıb və bunlardan da məsəl üçün birisi açıq-saçıqlıq, əxlaqsızlıq, narkotik vasitələrdən istifadə etmək, içki və s. Kimi, yəni, halbuki, yəni, əvvəlinə baxdıqda, bu işlərin kökünə baxdıqda biz görürük ki, bu işlər hamısı dinimizlə haramdır. Əgər uşaq doğru düzgün bir şəkildə ailədə, şəriətə uyğun bir şəkildə, Quran və sünnəyə uyğun bir şəkildə tərbiyə alsa, bu şeylərdən uzaq durar. Amma həmən bu tərbiyədə olan boşluqlara görə və ya ehmalkar yanaşılmalara görə tərbiyə məsələlərinə, belə deyək ki,
önəm verilməyə gecikildiyinə görə bəzən baxırsan ki, valideynlər deyir ki, hələ uşaqdır, qoy biraz müəyyən bir yaşa çatsın, qoy məktəbi qutarsın, başlayar və s. Amma halbuki baxırsan ki, çox gənc yaşlarından, demək olar ki, uşaq yaşlarından baxırsan ki, bu şeylərin hamısında qursanlar. Bəziləri bir də görsən, uşaqlardır, amma siqaret çəkir və yaxud da ki, spirtli içkilər içir və yaxud da ki, hətta bir az da irəli gedib narkotik maddələrdən istifadə edirlər, narkotik maddələrdən istifadə edirlər, həblər və s. və s. Yəni, bu da hamısı tərbiyədə buraxılan boşluqlara görədir, qardaşlar. Evdə uşaqların tərbiyəsində olan boşluqlara görədir. Və gözəl tərbiyə isə evdə olunan uşaqlara gözəl tərbiyə uşaqların, gənclərin təriflənən gözəl bir əxlaqi dərəcəyə qalxmalarına səbəb olur. Yəni, onlarda, məsəl üçün, üstün əxlaqi dəyərlər formalaşdırır, səbri formalaşdırır və həmçinin başqalarına xeyri istəməyi formalaşdırır. Yəni, ən azından özlərini qoruyurlar. Ən azından hələ başqalarına faydanı verməkdən əvvəl özlərini qoruyurlar. Özləri, yəni bu ətrafımızda baş verən bu fəsadlı işlərə, istər əxlaqi cəhətdən olsun, istər fiziki cəhətdən olsun, düşmürlər. Tərbiyənin məfhumuna da gəldikdə, yəni tərbiyə deyəni nə nəzərdə tutulur? Fərdləri və toplumu Allahın şəriətinə uyğun bir şəkildə formalaşdırmaqdır ki, bu onun dünya və axirətinə təsir edir. Dünya və axirətini nizama salır, dünya və axirət həyatını gözəlləşdirir. Yəni, tərbiyənin məfhumu budur. Tərbiyə deyəndə, İslami tərbiyə deyəndə bu nəzərdə tutulur ki, yəni insanın dünya və axirətini gözəlləşdirir. O tərbiyə onun dünya və axirətini gözəlləşdirir. İstər fərd olaraq və istər toplum olaraq. Yəni, şübhəsiz ki, toplum da fərdlərdən ibarətdir. Əgər fərdlər islah olarsa, doğru düzgün bir şəkildə tərbiyə olunarsa, toplum da düzələr, toplum da islah olar. Və tərbiyənin də, qardaşlar, bir çox cihətləri var. Yəni, tərbiyə deyəndə, uşaqların, övladların tərbiyəsi deyəndə sadəcə bir cəhətdən nəzərə tutulmur. Yəni, bunların, məsəl üçün, iman tərəfi var, imani tərbiyə var və yaxud da ki, əxlaqi tərbiyə var və yaxud da ki, cisimləri ilə bağlı tərbiyə var. Məsələn, onların sağlam qidalanmasıdır və ya, məsəl üçün, idmanla məşğul olması və s. bədənləri ilə bağlı və yaxud da ki, ağlı cəhətdən. Əqli cəhətdən tərbiyə var və yaxud da ki, psixoloji cəhətdən tərbiyə var və həmçinin ictimai cəhətdən onun tərbiyəsi var, hətta cinsi cəhətdən də tərbiyəsi var. Yəni, məsələn, qız uşaqlarının tərbiyəsi daha fərqlidir, oğlan uşaqlarının daha fərqlidir, onların özlərinin xüsusiyyətləri və s. Yəni, hamısı nədir? Tərbiyənin cəhətləridir və bundan da genişdir tərbiyə məfhumu. Və tərbiyəvi müəssisələrə gəldikdə isə, qardaşlar, yəni bu sadəcə valideynlərlə bağlı deyil. Yəni tərbiyə dedikdə, bu tərbiyə sadəcə valideynlərin verdiyi tərbiyə ilə məhdudlaşmır. Yəni, ailədən başqa məktəbdə alınan tərbiyə var, məsciddə alınan tərbiyə var və digər gənclərin, İstər doğru olsun və yanlış olsun, toplandıqları yerlərdə olan tərbiyə var. Yenə də qeyd edirəm, məsəl üçün tutaq ki, əgər uşaq idmanla məşğul olursa, idman zalları var, düzdür. Hər hansı bir, məsəl üçün, biliklərini artırmaq üçün dərnəklərə gedirsə, orada tərbiyə var. Yəni, sadəcə ailə ilə formalaşmır. Sən uşağı evdə gözəl bir şəkildə tərbiyə etsən də, baxırsan ki, gedir cəmiyyətin içərisində girdikdə artıq müəyyən yerlərdən təsirlənir. Biz artıq tərbiyənin mühümlüyünü Quran və sünnətə uyğun bir şəkildə uşaqların tərbiyə olunmasının mühümlüyünü başa düşdük. Niyə? Çünki bunu vacib edən səbəblər var. Və həmçinin biz Quran-ı kərimə baxdıqda, həmçinin Peyğəmbər s.ə.v sünnəsinə baxdıqda görürük ki, Allah subhanahu wa ta'ala bizi övladlarımızı doğru düzgün bir şəkildə tərbiyə eləməyə yönləndirir. Və həmçinin sünnədə övladları doğru düzgün bir şəkildə tərbiyə etməyə yönləndirmə var. Və onlardan biri Allah subhanahu wa ta'alanın bu ayəsidir. Allah subhanahu wa ta'ala Quran-ı kərimdə buyurur ki, Ya eyyuhəl-ləzina əmənun, qu ənfusəkum və əhlikum nəra və quduhən nəsu vəl hicara. Ey iman gətirənlər, özünüzü və ailənizi yanacağı insanlar və daşlar olan oddan qoruyun. Sonra ayənin sonunda nə deyir? Əleyhə mələikətun qiladun şidədun lə yəsunəllaha mə əmərahun və yəfəlunə mə yü'mərun.
Onun üstündə həmən o yanacağı insanlar və daşlar olan, həmən o cəhənnəmin üzərində, odun üzərində Allahın onlara verdiyi əmrlərə heç vaxt asi olmayan, özlərinə buyurulanları yerinə yetirən amansız və güclü mələklər var. Təhrim surəsi 6-cı ayə. Burada əsas bizim mövzumuza aid olan hissəsi nədir? Əvvəlidir. Nə deyir Allah Subhanahu wa Taala? Ya eyyuhallazina amanu qu anfusakum wa ahlikum nar. Ey iman gətirənlər, özünüzü və ailənizi, əhlinizi oddan qoruyun. Və quduhan nas wal hijar. Hansı ki onun yanacağı insanlar və daşlardır. Baxın burada ayədə açıq aydın Allah Subhanahu wa Taala buyurur ki, özünüzü qoruyandan sonra, yəni ki ailənizi də qoruyun. Yəni övladlar da bizim, yəni ki ailəmizin bir hissəsidir, bir parçasıdır. Və burada da biz görürük ki, açıq aydın Allah Subhanahu wa Taala ailəmizi, övladlarımızı oddan qorumağa, yəni təşviq edir və bu da necə olur? Günahlardan çəkinərək, asiliklərdən çəkinərək. Əksinə Allah Subhanahu wa Taala'nın əmr etdiyi, bizlərə vacib etdiyi işləri görərək biz oddan qoruya bilərik. Həm özümüzü, həm də ailəmizi. Necə ki, Əli ibn Əbi Talib radiyallahu anhu deyir ki, bu ayənin təfsirində, bu ayə haqqında deyir ki, özünüzə və ailənizə xeyri öyrədin və onları ədəbləndirin. Yəni, birinci özünüzü xeyri öyrədin, özünüzü ədəbləndirin, daha sonra isə ailənizi ədəbləndirin. Həmçinin başqa bir ayədə Allah Subhanahu wa Taala buyurur ki: "Və mur əhləkə bis-salati vəstəbir əleyhə." Ailənə namaz qılmağı əmr et. Özün də onu səbirlə yerinə yetir. Taha surəsi 132-ci ayə. Nə deyir əvvəlində ayənin? Ailənə namaz qılmağı əmr et. Özün də onu səbirlə yerinə yetir. Yəni sadəcə özün namazı qılırsan, oruç tutursan və s. bununla kifayətlənmirsən. Əksinə isən ailənə də namaz qılmağı əmr edirsən. Ailənə də xeyir işləri əmr edib pisliklərdən çəkindirirsən. Yəni çünki onlar sənin himayən altındadır və sən onlardan məsulsan. Və həmçinin Allah Azza və Cəllə başqa bir ayədə buyurur ki: "Yusikumullahu fi auladikum." Allah sizə övladlarınız haqqında nəsihət edir. Allah sizə övladlarınız haqqında nəsihət edir. Nisa surəsi 11-ci ayə. Və həmçinin Allah Subhanahu wa Taala öz qullarını tərifləyir. Hansılar ki deyirlər ki: "Rabbana hab lana min azwajina wa zurriyyatina qurrata a'yun waj'alna lil muttaqina imama." Onlar deyərlər, yəni Allahın təriflədiyi həmən o qullar deyərlər ki: "Ey Rəbbimiz, bizə gözümüzün aydınlığı olan zövcələr və övladları bəxş et və bizi müttəqilərə imam et." Bax, ayənin əvvəlində nə deyir? Nə istəyirlər onlar? Rəhmanın qulları, hansı ki Allah Subhanahu wa Taala onları tərifləyir, deyirlər ki, bizə gözümüzün aydınlığı olan zövcələr və övladlar verir.